Salam uşaqlar, fizikadan ikinci hissə situasiya suallarına baxırıq. Situasiya nömrə 15. Balonda deyir 1 atomlu 0,1 mol qaz var. Balonda balon manometrlə və içərisində sürtünməsiz hərəkət edən tıxac olan, baxın, tıxac olan boruya birləşdirdi. Bax, bundan danışır. Qaza 50 jol istilik miqdarı verdikdə tıxac sola doğru hərəkət edir. Bax, bu tərəfə doğru bu tıxac hərəkət edir. Yaxşı. Və manometr qazın təzyiqin dəyişmədiyini göstərir. R bərabəri 8 jol bölünsün Kelvin vurulsun mol. Atmosfer təzyiqi 100 kilopaskaldır. Qazı ideal hesab etməliyik. Deməli, qaz üzərində hansı prosesin baş verdiyini bilməliyik birinci. Deməli, qaza istilik verir. Qaza 50 jol istilik verirsə, bu nə deməkdir? Yəni, qazın temperaturunu artırır qaza istilik verəndə. Temperatur artır və bu Porschenin bu tərəfə getməsi o deməkdir ki, yəni həcm də artır. Yəni bax buradan həcm artır, genişlənir ki, düzdürmü? Porschen sola doğru hərəkət edir. Və burada nə sabitdir? Manometrin də göstərişi dəyişmədi deyir. Bax, təzyiqi dəyişməyibdir manometrin qazın təzyiqini. P dəyişməyib. Deməli, hansı prosesdir? İzobar qızmadır və yaxud izobar genişlənmə demək olar. Həmin prosesdir. Bizə də deyir ki, qaz üzərində hansı prosesin baş verdiyini müəyyən edin. Həcminin temperaturdan asılıq qrafikini çəkin. Biz onsuz da bilirik ki, izobar prosesdə P sabitdir. T ilə V düz asılıdır və yaxud da V-nin T-dən asılıq qrafikini çəkərik. Deyəsən bizə deyir ki, həcmin temperaturdan onu da belə çəkək. V-nin T-dən asılıq qrafiki düz asıllıq olsun. Bax, bu cür. Balonda deyir olan qazın 44-cü sualda bu prosesdə temperatur dəyişməsini hesablayın. Biz bilirik ki, bizə Q verilib. Gəlin verilənləri yazaq. Q bərabərdə 50 joldur. Nü var 0,1 moldur. Sonra R var 8'dir. Atmosfer təzyiqi var 100 kilopaskaldır. Bunlar qalsın burada. Bizdən temperatur dəyişməsini istəyir. İzobar prosesdə Q-nün düsturunu bilirik. 2'də 5 nü R delta T'dir. Buradan delta T'ni tapsaq, olar 2Q bölünsün 5 nü R'ə. O da 2 vurulsun Q nə qədərdir? 50. 5 vurulsun nü 0,1 R də 8'dir. 5 ilə bu 5 gedər. Sonra nə qalır? Bu 4. 2,5'i böləndə bölə bilmədim. Bir dəqiqə gözləyin, daha rahat ixtisar edeyim. Vurulsun 8'dir. Bu 0,5. Bu 0,5'i vuranda 8'e eləyir 4. 100 də 4'e böləndə 25. Rahat yolu budur. 25 dərəcə Celsius oldu deməli temperatur dəyişməsi. Elə bunu istəyir temperatur dəyişməsini. Sonra deyir qazın həcm dəyişməsini hesablayın. Biz izobar prosesdə həcm dəyişməsi ilə işdən baxaq da. A' nəyə bərabərdir? P delta V-yə bərabərdir. Yaxşı, bəs V-ni buradan tapsaq, o da bərabərdir A' bölünsün P. Amma A' da nədir? İzobar prosesdə bilirik ki, 0,4 Q-dür. Onda A' nə olacaq? 0,4 vurulsun 50. Bu da eləyər 20. Yəni A' tapdıq qıraqda 20. Gətirib burada yerinə qoysaq, 20 bölünsün təzyiq nə qədərdir? 100 kilopaskaldır. Yəni 10 üstü 5. Burada cavab nə eləyər? 10 üstü 4, 1 getdi. 2 böləndə 10 üstü, 2 vurulsun 10 üstü mənfi 4. Bax, bu cür alarıq həcmi. İndi ola bilər 20 vurulsun 10 üstü mənfi 3. Yox, 0,2 vurulsun 10 üstü mənfi 3 yazmaq olar. Belə yazmaq olar. 0,2 vurulsun 10 üstü mənfi 3, yəni 0,2 litr. Belə vermək olar cavabı. Cavabı baxır bizdən necə istəyir. Bu da həlli bax bu cür taparıq.